Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 1-də İtaliyanın keçmiş başnaziri, Tədqiqat və Qanunvericilik Agentliyinin başkatibi Enrico Letta'nı qəbul edib. Azərbaycan Prezidenti İlham Əliyevin İtaliya uğurlu səfərini maraqla izlədiyini deyən Enrico Letta, ölkəmizin İtaliyada həyata keçirdiyi humanitar layihələrin əhəmiyyətini vurğuladı. Dövlətimizin başçısı İtaliya səfərini və keçirdiyi görüşləri məmnunluqla xatırladı. Prezident İlham Əliyev səfər zamanı ölkələrimiz arasında qəbul olunan strateji tərəfdaşlıq haqqında birgə bəyanatının önəmini vurğuladı. Görüşdə Bakıda keçiriləcək Beynəlxalq Humanitar Forumun əhəmiyyətini danışıldı. Ölkələr arası əməkdaşlıq əlaqələrinin möhkəmləndirilməsində forumun önəmi qeyd olundu. Qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparıldı.